Bakıda saat 9'a işte 27 dakika. Sabahınız hayır olsun değerli arkadaşlar. Bize yeni koşanlar, bizi izleyenler. Yeni çerşembesi de bugünlere bugün münasebetle, bu çerşembe günü münasebetle sizi tebrik ederiz. Karşımızda gelen Novruz Bayramı bizim için düşerli olsun. Ki Azerbaycanlılar için yeni belediye artık gelmiş olacak. Ve bu manada her birinizi tebrik ederiz. Yaz festi gelir. Bu da aslında çok güzeldi. Evet. Çok enerji vereceği bize. Ve ilin 3. ayındayız. Mart ayındayız değerli izleyiciler. Ve Sabahın Xeyir Azerbaycan'ın 2. saatinde efirimiz devam edir. Mövzularımız var. Mövzularımızdan biri de elə oldu ki, bölgelerde yeni peşe tədris mərkəzləri yaradılır. Bununla bağlı qonağımızı sizə təqdim edək ki, Fuad Mehdizadə Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin yanında Dövlət Məşğulluq Xidmətinin sektor müdürü. Fuad müəllim, xoş gəlmişsiniz. Çərşənbəniz mübarək. Sabahınız da xeyir olsun. Sabahınız xeyir. Xoş gördük sizə. Çərşənbəniz mübarək. Bəli, doğru qeyd elədiniz. Dövlət Məşğulluq Xidməti orqanları bölgələrdə yeni peşə hazırlığı, peşə mərkəzlərinin açılışı ilə bağlı müəyyən işlər aparır. Qeyd eləmək lazımdır ki, hər hansı bir səbəbdən işini itirmiş şəxslərin yenidən peşə bacarıqlarının təkmilləşdirilməsi və onları yeni peşə hazırlığına cəlb olunmaqla əmək bazarına qaytarılması məşğulluq xidməti orqanlarının qarşısında duran ən mühüm vəzifələrdən birisidir. Bu baxımdan hazırda xidmətin tabeliyində Bakıda, Göyçayda və eyni zamanda Naxçıvanda peşə hazırlığı mərkəzləri fəaliyyət göstərir. Bu peşə hazırlığı mərkəzlərində müxtəlif istiqamətlər üzrə, iqtisadi müxtəlif istiqamətlər üzrə qısa müddətli kurslar təşkil olunur. Yəni bu kursların mahiyyəti ondan ibarətdir ki, biz qısa müddət ərzində hansı bir səbəbdənsə peşə bacarıqlarını itirmiş və yaxud da ki, əmək bazarında rəqabətli olmayan işçiləri yenidən peşə bacarıqları formalaşdırmaqla əmək bazarına geri qaytarırıq. Bu ilə bağlı sözsüz ki, bu yəni də lokal və əmək bazarını, eyni zamanda qlobal əmək bazarının tələbləri nəzərə alınmaqla bu gün əmək bazarında ixtisaslı şəxslərə, ixtisaslı kvalifikasiyası olan işçilərə böyük ehtiyac var. O baxımdan ölkəmizdə də bu belədir. Bildiyiniz kimi ölkəmizdə müxtəlif layihələr icra olunur. Bu layihələrə də müxtəlif işçilər tələb olunur və bu işçilərin ilk növbədə müəyyən kvalifikasiyalar və peşə bacarıqları olmalıdır. Bunların da sözsüz ki, həyata keçirmək üçün xidmətin tabeliyində bu cür peşə hazırlığı mərkəzlərinin əhatə dairəsinin genişləndirilməsi ilə bağlı işlər aparılır. Hazırda qeyd elədiyim peşə hazırlığı mərkəzləri ilə yanaşı Qubada, Bərdədə və eyni zamanda Şəkidə peşə hazırlığı mərkəzlərinin, yeni peşə hazırlığı mərkəzlərinin açılması qarşıda durur. Bu istiqamətdə müəyyən işlərimizi aparırıq hazırda. Bu peşə hazırlığı mərkəzlərinin digər peşə hazırlığı mərkəzlərinin fərqi nədən ibarətdir? Biz qarşıya məqsəd qoymuşuq ki, buradakı peşə mərkəzlərini eyni zamanda həm də nəinki yerli əmək bazarı üçün, həm də beynəlxalq əmək bazarı üçün işçi hazırlamaq üçün beynəlxalq akreditasiyadan keçirilsin və beynəlxalq sertifikasiyalı proqramları biz həyata keçirə bilək ki, bunun nəticəsində də işçilər nəinki burada, eyni zamanda burada olan xarici işə götürənlərin, yerli işə götürənlərin, eyni zamanda dünyanın hər hansı bir məkanında istədikləri şəkildə, yəni belə deyək də, işə götürənlərin tələblərinə cavab verəcək kadr hazırlığı həyata keçirilsin. Fuad müəllim, yaş məhdudiyyəti olacaqmı? Yoxsa elə hər kəs müraciət edə bilər? Əslində, məşğulluq xidməti orqanlarına müraciət edənlərin kateqoriyası əmək qabiliyyətli yaşda olan əmək qabiliyyəti şəxslərdir. Yəni 15 yaşından başlayaraq təqaüd yaşı dövrə qədər olan bütün şəxslər, işini itirmiş və yaxud da ki, yeni iş axtaran bütün şəxslər məşğulluq xidməti orqanlarına müraciət edib peşə hazırlığı mərkəzlərində müvafiq təhsil ala bilərlər. Bir də onu vurğulamaq istəyirəm ki, məşğulluq xidməti orqanları tərəfindən peşə hazırlığı kurslarına cəlb olunan müdavimlərə təhsil aldığı müddətdə Respublika üzrə müəyyən olunmuş minimum aylıq əmək haqqı məbləğində hazırda bu 250 manat təşkil edir, təqaüd ödənilir və bütün xərclər ödənişsizdir, yəni dövlət hesabına həyata keçirilir. Zəhmət olmasa, bizə bu peşələr haqqında danışardınız. Çünki peşə deyərkən insanın hər hansı bir peşəsi olub yenidən ona hansısa bir digər istiqamətə bir yönləndirəcək, yoxsa xüsusi olaraq hansı konkret peşələr var ki, onlar tədris olunacaq? Yəni, belə deyək, bu peşə hazırlığı kursları bir əlavə, peşə hazırlığı ümumiyyətlə bir əlavə təhsil kimi eyni zamanda hər hansı bir peşə ixtisası olan, lakin əmək qabiliyyətində bu peşə ixtisası üzrə işləmək qabiliyyəti olan şəxsləri yenidən əmək vərdişləri aşılamaq, yəni yeni peşə ixtisaslara yiyələnməklə bağlı ola bilər.
Eyni zamanda heç bir peşəsi ixtisası olmayan əmək bazarına yeni daxil olan şəxslərə yeni peşə ixtisasların aşılanmasından ola bilər. Yəni bu spektr genişdir burada. Əlavə təhsil ilə bağlı, eyni zamanda ilkin peşə təhsilinin tədrisi ilə bağlı işlər görülür. Yəni bu aslında da bizə müraciət edən şəxsin mövcud vəziyyətindən və onun əmək bazarındakı belə deyək, rəqabət qabiliyyətindən. Yəni bir daha qeyd eləmək istəyirəm ki, onun müəyyən peşəsi ixtisası var, lakin bu peşə ixtisası üzrə işləmək qabiliyyətini itirib və yaxud da ki, bu peşə ixtisası artıq əmək bazarında rəqabət qabiliyyətlidir. Bu halda biz ona yeni peşə ixtisasları tədris edirik. Təşəkkürlər, Minnətdar Fuad bəy. Nə vaxtdan müraciət edə biləcəklər və hara müraciət edə biləcəklər? Bütün mən qeyd edeyim ki, Əmək Əhalinin Sosial Müdafiəsi Nazirliyinin Dövlət Məşğulluq Xidməti orqanlarının bütün regionlarda, rayonlarda yerli orqanları var. Və bununla bağlı eyni zamanda Nazirliyin 142 qaynar xətti var. 142. 142 qaynar xətti var. Və Bakıda eyni zamanda hazırda Göyçayda regional tədris mərkəzləri var. Yəni bunlar artıq Nazirliyin saytında bunlarla bağlı müraciət üçün koordinatlar qoyulubdur. Nazirliyin saytına daxil olaraq bu məlumatları əldə edə bilərlər. Mən bu iki arzum ondan ibarət ki, gələn il bu vaxta qədər heç bir ölkədə işsiz adam qalmasın. Hər kəsin bir işi olsun, hər kəs bir işlə təmin olunsun. Buna görə sizə dərin təşəkkürümüzü bildiririk ki, bölgələrdə yeni peşə tədris mərkəzi yaradılır. Bununla bağlı bizim qonağımız Fuad bəy Mehdizadə idi. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin yanı Dövlət Məşğulluq Xidmətinin sektor müdiri qonağımız idi. Dərin təşəkkürümüzü bildiririk və bayramınızla mübarək. Biz isə yurdum yuvam sujetinə ayrılacağıq ki, daha doğrusu